öğrencilerim, bugün size Zavrak 1'de 307 nömrəli məktəbin yaxınlığında 2 sot yarım torpağın içinde yerleşen yaşayışını bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, ev qoşabaşla inşa olunub, özünə tikilmiş yaşayışlı evdi. Haradasa 6 ilin evdi. Bu bizim ailə otağımız idi. Bura bizim qonaq otağımız. Bura uşaq otağı. Bura bizim mətbəximiz. Əzizlərim, İndi isə bizim evimizin həyətiylə tanış olun. Üzrünü sayın, mən evi çəkəndə biraz gecə idi. Evin qiyməti 76 min manatdır. Sənəti bələdiyyədir. Yaşayışlı evdə əzizlərim, çox gözəl evdir. Hər kəm alsa Allah xeyrini versin.